Növbəti səhifəmizdə bizim milli bayramımız olan Novruz bayramı haqqındadır. Gəlin baxaq. Look the pictures and answer the questions. Şəkilə baxın, suallara cavab verin. Whom do you see in the picture? Dostlar, burada söhbət əlbəttə ki, deməli, birinci burada sağ tərəfdəki şəkildən gedir. Şəkildə kimi görürsən? I see three boys. In the picture. What do you see in the boy's hands? I see eggs in the boy's hands. Sonra ikinci deməli cümlələrdə şəklin solundakı ona uyğun olaraq how many people are there in the picture? Gəlin sayaq dostlar. 1 2 3 4 5 6 7. There are 7 people in the picture. Why are the people in the picture happy? Because it's Novruz holiday. Çünki Novruz bayramıdır. How many children do you see? Neçə uşaq görürsünüz? I see two children. What do children do on Novruz holiday? They jump over the bonfire. They color eggs and they sing songs and dances. Deməli, sonra yenə şəkil 3-dəki, şəkil sağ tərəfdəki şəkildəkinə baxırıq. What is in the middle of the tray? Padnosun ortasında nə var? Səməni is in the middle of the tray. How many eggs do you see? Neçə yumurta görürük? I see three eggs. What color are they? They are blue, green and red. How many candles are there on the tray? Neçə şam görürük dostlar? There are three candles are on the tray. What sweet cookies are there on the tray? They are şəkərbura, qoğal and paxlava are on the tray. Deməli, biz ziyadə deyə bilərik və yaxud da ki, həmin şirinlərin adını çəkib are on the tray deyə bilərik. Və ikinci tapşırığa baxırıq dostlar. İkinci tapşırıqda deməli, düzgün zamanlarda verəcəyi bir daha xatırladırıq. My brother, my mother, yəni hansı isimlər ki, he, she, itlə əvəz oluna bilir, onlarda feilin sonuna s artırılır, sual və inkarı duyla, tazla düzəlir. Hansılar ki, cəmliyi bildirirlər, onlar sadəcə olduğu kimi qalır. Misal üçün, children cəmdədir. Children like Novruz holiday very much. My brother don't like doesn't like, çünki my brother he'dir. My brother doesn't like to jump over bonfires. Mothers, burada mother deyil, mothers'dir, yəni analardır, yəni they. Ona görə də make-lə veririk dostlar. People da həmçinin single-lə veririk, çünki they'dir. Novruz isə it-lə verildiyinə görə it's a new holiday. Bu yeni bayramdır. Əslində dostlar, biz ona old holiday də deyə bilərik, çünki Novruz köhnə bayramdır, sadəcə is a new day-dir, yeni gündür. Demək ki, biz orada old holiday verəcəyik. Və sonuncu cümləmizə, sonuncu səhifəmizə baxırıq dostlar. Şəkilə baxırıq və mətni tamamlayırıq. Novruz is an old holiday in Azərbaycan. Novruz Azərbaycanın qədim bayramıdır. Novruz is a new day. Novruz yeni gündür. On this holiday, people clean their yards, houses and clothes. Bu gündə insanlar bu bayramda həyətlərini, evlərini və paltarlarını təmizləyirlər. On Novruz holiday, all people are at home. Novruz bayramı günü bütün ailə evdədirlər. They put on new clothes and begin the party. Onlar yeni paltarlar giyinir və parti edirlər, qonaqlıq edirlər. People don't work on this day. Adamlar bu günü işləmirlər. Novruz comes on March 21. Novruz martın 21-də gəlir. The symbol of Novruz is səməni. Novruzun rəmzi səmənidir. For many people, Novruz is a favorite holiday. Bir çox insanlardan ötürü Novruz sevimli bayramdır. Children like this holiday very much. Uşaqlar bu bayramı çox sevirlər. Because they get presents from their parents. Çünki onlar valideynlərindən hədiyələr alırlar. People usually have Azerbaijan pilav, sweet cookies and fruits on the holiday table. Adətən insanların stolunda Azerbaijan pilavı, şirnilər və meyvələr vardır. There are heart, star, oval, triangle, circle, sweet cookies, şəkərbura, paxlava, şəkərbura, paxlava, nuts, colored eggs, candles and səməni on the tray, on the table.
Deməli, stolun üstündə onlarda ürək, ulduz, oval, üç bucaq, dairə formasında şirin piçenyalar, şəkərbura, paxlava, pistaço, yəni püstə, qoz, şam, rənglənmiş yumurta və səməni padnosda vardır. People make bonfire. Deməli, adamlar tonqal qalayırlar. They jump over bonfires and sing songs about Novruz. Onlar tonqalın üstündən hoppanıb Novruz haqqında mahnılar oxuyorlar. Dostlar, dördüncü çalışmada şəkildə əks olunanları sözlə ifadə edəcəyik. We celebrate Novruz on March 21. There are many sweets on the tree. Children jump over bonfires. Sonra almonds, almonds yani badam, are good for us. They like chocolate with hazelnut, fındıqla. Bəzi yerlərdə nut da fındıq kimi gedir dostlar. My grandfather plants pistachio trees in the garden. Mənim babam pistachio yani püstə. Babam püstə ağacları becərir, yəni əkir. Dostlar, sonuncu tapşırıqda prepare presentation about Novruz holiday, Novruz celebration, Novruz qeyd eləmək barəsində, Novruz bayramı haqqında siz bir prezentasiya hazırlayırsınız. Bugünkü dərsimiz bu qədər. Növbəti dərslə görüşmək ümidi ilə. Salamat qalın.